Hər kəsə salam. Bugün mən sizlərlə ünvanımızı daha yaxından tanış edəcəm. Arxamda gördüyünüz yol Saray Sumqayıt yolu sayılır. Burada gördüyünüz sonuncu hündür mərtəbəli bina bitişdikdən sonra yeni inşaat bazarı başlayır. Sonuncu hündür mərtəbəli bina bitdikdən sonra sol tərəfimizdə Mimlik Xırda var, sağ tərəfimizdə də VIP inşaat qalır. Buradan isə bazara əsas giriş yoludur. Saraydan Sumqayıta gəldiyiniz zaman yeni inşaat bazarının plakatını görəcəksiniz. Arxasında qırmızı petroldur. Plakatın üzərində ox işarəsi ilə göstərilir ki, bazar sağ tərəfdədir. Bazarın əsas girişi buradandır. Bazarın əsas girişdən girdikdən sonra burada yol sağ və sola olaraq ayrılacaq. Çox zaman sağ yolda tıxac olduğundan gələn müştərilərimiz üçün sol yol daha əlverişlidir. Hərçənd bizim ofis sağ yol üzərindədir. Sağ yol ilə düz getdiyiniz zaman bizim ofisin üzərinə çıxmış olursunuz. Və artıq biz ofisimizdəyik. Gördüyünüz kimi bu paletlərdəki kərpicləri gördüyünüz zaman artıq bizim ofisimizə çatmışsınız deməkdir. Müştərilərimizin diqqətinə çatdırmaq istəyirəm ki, bizdə yalnız və yalnız material satışıdır. Biz özümüz sıfırdan manqal, kamin, təndir və kürələrin tikintisi ilə məşğul olmuruq. Çox zaman müştərilərimiz bizə öz ustaları ilə müraciət edir və hazır olan siyahıya uyğun biz onlara materiallarına qiymət təklif edirik. Əgər sizin ustanız olmazsa, işin sürətlənməsi baxımından biz sizi ustalarla əlaqələndirə bilərik. İşlərin görünüşü, keyfiyyəti və qiyməti müştəri ilə usta arasında nizamlanır. Ustaların heç biri bizim işçimiz deyil. Biz sizi yalnız ustalar ilə əlaqələndiririk. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Videoları bəyənib dostlarınızla paylaşmaqla bizə dəstək ola bilərsiniz. Növbəti videolara qədər.